yatıp gözlerimin içinde sakit. Aparır beni de lap uzaklara. Dayanıp karşımda nece de sabit. Seferin haradı, sevdiğim, hara. De mən de o yola hazırlık görüm. Koşa adımlayaq düştüğün derdi. Ağrını çörek tek ikiye bölüm. Hamısın mən yiyim, sənə zərərdi. Güllərdən saçını çelen görmüşəm. Ürəyim bir anlıq xoş olsun deyə sənə sevgimizdən məlhəm süzmüşəm. İç mənim əzizim, iç. İç mənim əzizim, boş ver hər şeyə. Bil ki, ruhundayam sonuna qədər. Qoymaram çıxasan bu səfərə tək. Mənim əllərimi buraxsan əgər. Qəm yemə, eşqimiz sənlə gedəcək. Axan sel suların silib gözümdən, qorxumu təsəlli edən qadınım. Ayrılıb yolumdan, çıxıb izimdən. Mənsiz, mənsiz, mənsizliyə gedən qadınım.